themes of this forum. This is badly needed in today's. Beynəlxalq humanitar forumda iştirak etmək üçün müxtəlif ölkələrdən gəlmiş siyasət, elm və mədəniyyət xadimləri Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin yaradılmasını alqışlayır. Dünyada artan siyasi və hərbi münaqişələrin, ekoloji problemlərin qarşısının alınması məqsədilə beynəlxalq humanitar əməkdaşlığın və effektiv tərəfdaşlığın əhəmiyyəti vurgulanır. İki gün davam edən forumda olduqca vacib məsələlər gündəliyə çıxarıldı. This year, of course, is different than previous years. Dünyadakı əsas problemlərdən biri su problemidir. Bir çox yerdə yağışlar azaldığından içməli su qıtlığı yaşanır. Buna görə də insanlar yer altında 10 min il bundan əvvəl yığılıb qalmış köhnə sulardan istifadə etməyə başlayıb. Unutmayaq ki, bu ehtiyatlar da məhduddur. Amerika Birləşmiş Ştatlarından gəlmiş Robert Laughlin həm də Nobel mükafatı laureatıdır. 1998-ci ildə bu ali mükafata layiq görülüb. Bakıya vurğunluğunu gizlətmir. Hələ orta məktəb illərində Azərbaycan haqqında oxuyub və o vaxtdan ölkəmiz haqqında maraq yaranıb. Mən hələ orta məktəbdə oxuyarkən Azərbaycan haqqında eşitmişdim. Bu marağıma görə də artıq üçüncü dəfədir ki, gəlmişəm. Sizin hökumətinizin gördüyü işləri təqdir edirəm. Azərbaycan sabit ölkədir. Dünyada ağlasığmaz hadisələr baş verir. Amma Azərbaycanda belə fəsadları müşahidə etmirik. It's just an interesting part of the world. Forumda iştirak edən qonaqlardan biri də Vietnamdan gəlmiş Nick Him Vu Kai idi. Vietnam parlamentinin keçmiş deputatı və bu ölkənin elm və texnologiya nazirinin müavini vəzifələrində işləyib. Ali təhsilini Bakıda alıb. Ölkəmizə ilk dəfə 1970-ci ildə gəlib. Bakı Dövlət Universitetinin Geologiya Fakültəsində təhsil alıb və Hanoi şəhərinə qayıdıb. Aradan 41 il vaxt keçib və o yenidən Azərbaycandadır. Sevinci sözlərindən də hiss olunur. I am very happy to be in Baku. Mən burada, Bakıda yenidən olmaqdan şadam. Uzun müddətdir ki, buraya gəlmək imkanım olmurdu. Bakı yaxşı istiqamətdə çox dəyişib. Buranı gəzib gördüm. Şəhər çox müasirləşib və gözəlləşib. Azərbaycan xalqını təbrik edirəm. I think Azerbaijan is my second home country. Azərbaycan mənim ikinci vətənimdir. Bakı Dövlət Universitetini ziyarət etdim. Dostlarımı və müəllimlərimi xatırladım. Professor Bektaşi and many my dear. Azərbaycanın təşəbbüsü ilə keçirilən ənənəvi Bakı Beynəlxalq Humanitar Forumu postmodern dövrün əsas dəyəri kimi humanist təcrübəyə əsaslanan multikulturalizmin inkişafına mühüm töhfə verib. In a certain way encourage many people. Maraqlı forum idi. Çoxlu ölkələr burada təmsil olunur. Bu elə bir məkandır ki, asanlıqla fikir mübadiləsi aparmaq olur. Hesab edirəm ki, bu layihə davam etməlidir. Bu mövzular haqqında müzakirələr yenidən aparılmalıdır. Səsləndirilən suallar, məsələlərə kompleks yanaşmalar, vəziyyətdən çıxmaq üçün ifadə edilən fikirlər dəyirmi masaları bir növ akademik mərkəzlərə çevirmişdi. Hər gün 7-8 fərqli zalda Amerikadan Almaniyaya, İngiltərədən Hindistana qədər çoxsaylı alimi, elm xadimini bir yerə toplamaq həm də böyük bir təşkilatçılığın və təcrübənin göstəricisi idi.